Abdullayev, Bakı. Gənc jurnalistlər arasında etik davranışları təbliğ etmək məqsədilə yeni layihəyə start verilib. Prezident yanında Gənclər Fondunun maliyyələşdirdiyi layihə jurnalistlərin praktik bacarıqlarını inkişaf etdirməyə hesablanıb. Layihənin regionlarda da icrası planlaşdırılır. Gənc jurnalistlər arasında etik davranışları təbliğ edəcək layihə çərçivəsində iştirakçılara jurnalistikanın etik prinsipləri ilə yanaşı yazı qaydaları da öyrədiləcək. Eyni zamanda gənclərə yazdıqlarını internet mediada paylaşmaq şansı da yaradılacaq. Layihənin keçirilməsində məqsəd biz ki, ümumiyyətlə jurnalist fakültələrində və digər belə deyək, tədris ocaqlarında jurnalistika daha çox pedaqoji fən kimi tədris olunur və burada praktik biliklər daha azlıq təşkil edir. Bu cür layihələr vasitəsilə biz gənclərin, mediada təmsil olunan gənclərin praktik biliklərini daha da artırmaq, onlarda Azərbaycançılıq ideologiyasını daha da təkmilləşdirmək məqsədilə belə bir layihə keçirmək qərarına gəldik. Region gənclərinin də layihəyə cəlbi planlaşdırılır. Qarşıdakı aylarda treninglərin ikinci mərhələsinə start veriləcək. Peşəkar jurnalistlərin təlimlərindən uğurla keçən gənclər yaradılacaq müsiflər heyətinin rəyi ilə mükafatlandırılacaq. Faiq Kərimoğlu, Manaf Əzizli, Bakı. Sırada Qərb bölgəsinə aid xəbərlərdir. Bu xəbərlər Kəpəz televiziyası xəbərlər xidməti əməkdaşı.